gelmişken. En maraqlı müzakirə məkanına hoş gəlmisiniz. Xarici görünüş, vizual təqdimat. İnsanın zahiri görünüşü onun təqdimatında nə qədər əhəmiyyətlidir? Xarici görünüş insan haqda hansı informasiyanı ötürür? Bugün çox maraqlı olacaq. Bəs zahiri görünüşdə ən çox nəzərə çarpan nədir? Saç, vizaj, geyim yoxsa... Ayaqqabı seçimi, diş və dırnaq baxımının xarici görünüşümüzdə önəmli olduğunu bilirsinizmi? Hələ bilmədiyimiz çox məqamlar var. Mütəxəssislərdən öyrənək. Diqqətiniz bizdə olsun. Studiyamızın qonaqları dermatokosmetoloq Sevinç Abdullayeva, diş üzrə mütəxəssis Azər Aydınoğlu, vizajist rəssam Hökümə Süleymanlı, modelir Fikrət Əliyev, müğənni Roza Zərgərli ilə müzakirəyə hazır olun. Ekrana yaxın əyləşin ki, başlayaq. Hoş geldiniz tamaşaçılar, hər vaxtınız xeyir, dəyərli əziz auditoriyamız, hoş gəlmisiniz. Bura Xəzər TV-də efirdə seyir gəlmişkən proqramının cümə buraxılışıdır. Cümə gününüz mübarək olsun əziz tamaşaçılar. Öz xarici görünüşünə laqeyd olmayanlar ekrana yaxın əyləşsinlər. Bugünkü buraxılış sizin ürəyinizcə olacaq. 538-09-93 və 538-09-94 bu bizim əlaqə nömrələrimiz. Suallarınız olsa bugün bura təşrif buyuran mütəxəssislərə zəng edib elə efir zamanı öz suallarınızı verə bilərsiniz. O cümlədən elektron ünvanlarımız, Facebook və Instagram ünvanlarımız 24 saat aktivdir, orada yaza bilərsiniz. Siz yazın, biz isə çalışarıq, səsləndirək. Hazırda isə sizin... Zümrüd Qasımova. Xeyirli olsun mənim əziz tamaşaçılarım, ekran qarşısına xoş gəlmişsiniz, bu studiyaya xoş gəlmişsiniz, sizi görməyimə çox şadam və əminəm ki, bizi izləyən tamaşaçılarımız da bizimlə bu vaxt keçirməkdən zövq alacaqlar, çünki doğrudan da dəyərli qonaqlarımız var, maraqlı mövzumuz var və əlbəttə bu elə bir mövzudur ki, bunun haqqında hər kəsin fikri ola bilər. Əgər fikirləriniz varsa, buyurun bizə də yaza bilərsiniz, zəng eləyə bilərsiniz canlı efirə və mən söz verirəm ki, bugün çox maraqlı olacaq və əlbəttə gözəl ifa olacaq sevilən müğənnimizdən. İstəyərdim ki, bir daha anonslara nəzər yetirək, ondan sonra isə başlayaq. Ən maraqlı müzakirə məkanına xoş gəlmişsiniz. Xarici görünüş, vizual təqdimat. İnsanın zahiri görünüşü onun təqdimatında nə qədər əhəmiyyətlidir? Xarici görünüş insan haqda hansı informasiyanı ötürür? Bugün çox maraqlı olacaq. Bəs zahiri görünüşdə ən çox nəzərə çarpan nədir? Saç, vizaj, geyim yoxsa... Ayaqqabı seçimi, diş və dırnaq baxımının xarici görünüşümüzdə önəmli olduğunu bilirsinizmi? Hələ bilmədiyimiz çox məqamlar var. Mütəxəssislərdən öyrənək.
Dikkatiniz bizde olsun. Studiyamızın qonaqları dermatokosmetolog Sevinç Abdullayeva, diş üzrə mütəxəssis Azər Aydınoğlu, vizajist rəssam Hökümə Süleymanlı, modelir Fikrət Əliyev, müğənni Roza Zərgərli ilə müzakirəyə hazır olun. Ekrana yaxın əyləşin ki, başlayaq. Bəli xan, artıq anonslardan da gördün, hamı gördük, tamaşaçılarımız da gördü ki, qonaqlarımız kimlərdir, orada çox maraqlı qonaqlardır və fərqli peşələrin sahibləridir, əlbəttə ki, amma əlbəttə ki, bizim mövzumuza uyğun qonaqlardır. Amma, xan, gözəlliyə qulluq eləyir də. Bəli, gözəlliyə. Maşallah, sən də bugün elə bil biz seçmişik, yəni ki, sənin bu disklərin, mənim geyimim, sənin geyimin elə bil ki, özəlliklə seçilib. Yəni, xarici görüşü bu qədər mi önəm verirsən? İnsan xarici görünüşünə önəm verməlidir. Çünki biz insanla görüşən zaman ilk növbədə onun xarici görünüşünə fikir verir. Yəni sən fikir verirsən ki, görüm necə geyinib, bahalı geyinib, ucuz geyinib. Yox, bahalı yox. Gözəldir, nəyə fikir verirsən? Mən sadə səliqəli görünməyə. Yox, mənə səliqəli görünməyə kifayətdir. Onun hansısa brand geyimi və ya... Onun saç düzümü. Birdən görürsən ki, doğrudan da çox ağlı bir insan, dəvət edirsən, savadlı bir insan, müasir bir insan. Bir də görürsən ki, onun saç düzümü bax qəribədir. Yəni, şalvarı qəribə giyinir, geyimi qəribədir. Amma onunla danışandan sonra fikir verirsən ki, necə ağlı bir insanıymış. Amma görünüşü tam... Görünüşü bəli. Bu sualı səndən eşitmək biraz qəribə gəlir mi? Çünki sən həmişə deyirsən ki, insanın... Yəni, bugün əhvalı necədirsə, o elə görünməlidir. Yaxşı, bugün eləsə, o insan hər gün belədirsə? Hər gün belədirsə, artıq yəqin mütəxəssislərə müraciət edib, yəni ona nəsə bir kömək lazım. Yer gəlmiş ki, sən çox fikir versiniz xarici görünüşünə? Çalışıram da, hər halda. Yəni, belə deyim ki, lap, bilmirəm, o sən mənə deyək. Mən demək istəmirəm, əla da, şey, narahat olmaq. Deməli, bacaqına. Bəli, və bir neçə saniyədən sonra yenidən sizinlə bərabər olacaq. Təşəkkür edirəm, xan və əlbəttə ki, mən istəyirdim ki, studiya qonaqlarımız dəvət edeyim. Əminəm ki, çox maraqlı müzakirəmiz olacaq. Odur ki, ilk qonağımız dermatokosmetolog Sevinç Abdullayeva. Diş mütəxəssisi Azər Aydınoğlu. Xoş gəlmək, Azər Bey. Buyurun, o başda eləşək. Vizajist Hökümə Süleymanova. Xoş gəlmiş, xoş gəlmiş. Modelyer Fikrət Əliyev. Xoş gəlmiş, xoş gəlmiş. Zəhmət olmasa orada eləşin. Və ifasıyla gözəl müğəllimiz, sevilən müğəllimiz Roza Zərgərli.
En maraqlı müzakirə məkanına hoş gəlmisiniz. Xarici görünüş, vizual təqdimat. İnsanın zahiri görünüşü onun təqdimatında nə qədər əhəmiyyətlidir? Xarici görünüş insan haqda hansı informasiyanı ötürür? Bugün çox maraqlı olacaq. Bəs zahiri görünüşdə ən çox nəzərə çarpan nədir? Saç, vizaj, geyim yoxsa... Ayaqqabı seçimi, diş və dırnaq baxımının xarici görünüşümüzdə önəmli olduğunu bilirsinizmi? Hələ bilmədiyimiz çox məqamlar var. Mütəxəssislərdən öyrənək. Diqqətiniz bizdə olsun. Studiyamızın qonaqları dermatokosmetoloq Sevinç Abdullayeva, diş üzrə mütəxəssis Azər Aydınoğlu, vizajist rəssam Hökümə Süleymanlı, modelyer Fikrət Əliyev, müğənni Roza Zərgərli ilə müzakirəyə hazır olun. Ekrana yaxın əyləşin ki, başlayaq. Təşəkkür edirəm xanım, dəyərli qonaqlarım, xoş gəlmişsiniz. Minnətdarım ki, gəlmişsiniz. Sevinç xanım, ilk dəfədə bizim verilişimizdəsiz. Azər bəy, siz də ilk dəfəsiz, xoş gəlmişsiniz. Əminəm ki, bundan sonra sizi tez-tez görəcəyik. Fikrət bəy, siz də xoş gəlmişsiniz. Hökümə xanım, siz də xoş gəlmişsiniz. Roza xanım, mahnıya görə minnətdarım, gözəl mahnı. Ekskluziv sizdə oldu bugün, ilk dəfədir ki, sizin yayımınızda. Bəli, bugün ekskluziv spor mahnısı idman deməkdir. Ona görə sağlam həyata davam edəcək. Çox sağ olun, təşəkkür edirəm gözəl mahnıya görə və biz bugün nədən danışacağıq? Xarici görünüş... Görünüşdə ən çox gözə çarpan nədir? Ümumiyyətlə, əslində bugün çox gözəl bir gündür. Çünki burada əyləşən qonaqların hamısı fərqli peşələrin sahibləri olur. Hərdən bizdə elə olur ki, eyni peşələrin sahibləri olur. Amma tam fərqli peşələrin sahibləridir. Amma xarici görünüşdə, yəni sizin işləriniz bizim üçün çox önəmlidir. Amma gəlin hələlik bu işləri qoyaq bir qırağı. Sadəcə olaraq soruşmaq istəyirəm. Azər bəy, sizin üçün xarici görünüş təqdimatda nə qədər önəmlidir? Xarici görünüş, belə bir ev məsələdə var ki, görünüşə görə insanı qarşılayarlar, danışığına görə yola salarlar. Təbii, önəmlidir. Deyərdim ki, ilki mərhələlərdə daha çox önəmlidir. Sonraki mərhələlərdə getdikcə yarıya düşə bilər həmin önəm. Xarici görünüşdə hər bir şey önəmli olmalıdır. Mən deyərdim ki, əsas sadəlik daha önəmli olmalıdır. Sadəlik, xarici görünüşdə. Bəli. Sevinç xanım, bəs sizin üçün? Mən həkim, estetik sahədə olaraq, həkim olaraq, mən üçün təbii ki, xarici görünüş çox böyük bir əhəmiyyət verir və belə deyək ki, birazdan mən açıqlayacağım niyə görə və necə məqamlarda və ümumiyyətcə, ümumi obraza götürürəm. Deyə bilmərəm ki, məsələn, üz cizgiləri, ya paltar, ya ayaqqabı dediyimiz kimi, ümumi obraza götürəndə ilk dəqiqələrdə böyük bir əhəmiyyət verir. Amma ilk dəqiqələrdə. Sonradan insanla danışanda, ünsiyyətdə olanda o daxili gözəllik üzə verir və xarici gözəllik unudulur. Unudulur. Nə qədər gözəl olardı, hər zaman belə olsaydı, amma bəzən belə olmur. Hökümə, bax, sənin üçün nə qədər əhəmiyyətlidir xarici görünüş? Xarici görünüş mənim üçün çox əhəmiyyətlidir. Birincisi, insan içdə nə düşünürsə, daxili aləmi necədirsə, o onun xaricinə yansıyır. Mən belə düşünürəm. Yəni, daxilində səliqəni sevirsənsə, daxilində dəbi xoşdursansə, izləyirsənsə, təmizliyə fikir verirsənsə, onların hamısı üzə yansıyır. Xarici görünüşdə mimikalarla hiss eləyərəm onu, qeymi ilə hiss eləyərəm, ondan sonra baxışları ilə hiss eləyə bilərəm ki, insanın içi nədir. Nə qədər maraqlı, yəni bu qədər həssasdır. Çox həssasım o konuda. Doğrudan da biz işləyirik bərabər və doğrudan mən bunu hər zaman görürəm ki, yəni insana baxan kimi artıq bilirsən ki, doğrudan da necədir. Fikrət bəy, bəs siz nə qədər əhəmiyyəti verirsiniz xarici görünüşə? Qarşındakın tamı-tamına özünü dərk eləyə bilmir, öz egosunu ortaya qoya bilmirsə və siz ondan, mən ondan danışanda belə artıq nə istədiyimi ondan ala bilməyəcəm. O özünə arxain olandan sonra, tamam, yəni mən ondan istədiyim auranı, istədiyim enerjini alandan sonra artıq görünüş keçir ikinci plana və sən onun içi daxilinlə istədiyi daxili nədir, onu söhbət tarayırsan. Əlbəttə ilk görünüşdə, ilk baxışda görünüş önəmlidir. Önəmlidir. Çox önəmlidir. O demək deyil, o gözəl geyinməlidir, qlamur geyinməlidir, hər şey qaydasında. Amma səliqə səhman, özünə qulluq, hər şey yerində olmalıdır ki, siz onu ilə söhbəti edəndə, onu ilə nə isə danışanda ən azından özünüzü də onu qədər sərbəst hiss eləməlisiniz onun yanında. Roza xanım, siz də belə fikirləşirsiniz?
Ümumiyyətlə, bax, hər kəs fikrini söylədim, amma belə fikirləşirəm ki, insan sağlam görkəmdə olsa, hətta onun belə deyək, geyimi gözəl olmasa da, onun sağlamlığı üzündə, dişində, kosmetoloji deyək, dərisində, gözlərinin parlaqlığında görsək, o insan artıq sevilir. Mütləq deyil ki, onun geyimi əl olsun. Onun sağlam görkəmi olsa və sağlam ruhu, düşüncəsi olsa, məncə o insan artıq qalmır. Yox, indi sizə tərihi verən bir adam otursun. Yox, sağlam adamdan tərihi verməz. Yolaq olsa o qədər sağlam adamlar var ki. Yəni, siz o qədər var ki. Elə sağlam adamdan elə bir şeylər. Ona görə, yox, siz ona deməyin. Heç vaxt elə siz deməyin. Xəstələnibdir. Görürsün, artıq o çox gözəl deyək, amma xəstədən asazdır. Artıq siz. Yox, bilirsiniz necədir? Yox, yenə də, bax, mən yenə də gigiyenama, hər şeyə qaydasında. Yəni, özümə onu tapıb gəlmişəm bura. Yəni, mən istəsəm özümü o dərəcədə görməsəm, heç vaxt nə gəlim, mən sizin qarşınızda dura bilmərəm. Ona görə insan özün nə olur olsun, insanı birinci tamamlayan, qapağı vuran geyimdir. Geyimdir. Səliqəsi səhmanıdır. Nə olur olsun. Artıq ondan sonra hətta o geyimlə özünü bir az maskirovka eləyə bilir və elə insan var ki, yəni özü sərbəstlikdə çox pis aparır. Amma o geyimdə özünü harbisi etiket qaydalarına riayət edir və özünü bürüzə vermir. Hə, Fikir bəy, siz bunu dediniz, dediniz ki, geyim. İndi Sevinç xanım da deyə bilər ki, ilk olaraq insan tüsüdür. Yəni, birinci elə deyilmi? Görün, dişlər, məsələn, Azərbaycan dişləri. Rosa xanımla razıyam. Çünki belə deyilə, Loro dildə canı ağrıyanda insanın, onun nə qədər üzündə makyaj olsun, nə qədər paltarı brendlardan olsun, onun gözündəki o işıq yoxdur o, belə deyək, içərdən gələn nur yoxdursa, o xəstəlik nuru gəlir, belə deyək. Onda gözəllik də itir. İnsanla danışırsa, ay, oy, o 5 dəqiqədən sonra işləmirsən, nə qədər gözəl də olsa, onunla danışmaq istəmirsən. Razıyam sizlə, əlbəttə səliqəlik də mütləq olmalıdır. Bir sözlə, mən dediyim kimi, ümumi obraz, hamısı belə xırda-xırda obrazlardan yaranıb, xırda-xırda bir məqamlardan da. Məsələn, mən bir şeydə qeyd eləmək istəyirəm ki, Azərə doktor həkim deyən, diş həkimidir və biz burada əyləşən kimi Roza xanım ifa eləyəndə və Azərə bəy mənə oradan işarə elədi ki, yəni ki, dişlərinizə diqqət yetirin, yəni nəsə var idi. Yəni, bu o nədən gəldi? Artıq Azərə doktor xarici görünüşə baxanda artıq birinci Azərə bəy istər-istəməz yəqin ki, dişləri nəzər yetirirsiniz. Təbii, mən bu işimlə əlaqədər olaraq ilk öncə dişlərini mən nəzər yetirirəm, ancaq ümumiyyətlə götürsək, belə deyərdim ki, ümumi harmoniya təşkil etməlidir. Yəni, üzün quruluşu, dodaqların quruluşu, geyim, saç tərzi, hər biri dişlər, sırf dişlər deməzdim, təbəssüm deyərdim. Bu çox önəmlidir. Bəli, daha önəmlidir. Sağlam olması öz yerində, yəni təbəssümün qızıl ortamda olması daha önəmlidir. Yəni, bunun üçün də yenə bir son illərdə belə bir sahə vardır ki, təbəssümün dizaynı adlı belə bir yəni, smile design deyilir buna, stomatologiya yeni daxil olub, Azərbaycanda daha yenidir, yəni təbəssüm daha önəmlidir. Xarici görünüşdə, bəli. Xarici görünüşdə? Ahəng təşkil eləməlidir. Təbəssüm. Bəli, bəli, sifətli uzun quruluşuna görə. Bu məqamda da Hökümə xanım deyə bilər ki, yox, saç ən önəmlidir. Saç önəmlidir. Bax, Roza xanımla da razılaşıram, Sevinç xanımla da razılaşıram, Azər doktorla da razılaşıram ki, ayrı-ayrılıqda hamısı önəmlidir. Amma saç nə qədər çirkli olarsa, saç nə qədər yağlı olarsa, xəstəni nə qədər geyindirsəz də indi o sağlamlıq tərəfindən yanaşdınız deyə, mənə belə deyəcəm. Saç təmiz olmazsa, o xəstə baxımlı olmazsa, yəni ki, orada başqa bir şeylər düşünmürəm ki... Saçın özü də xəstə ola bilər. Bizdə məsələ bu problem özümüzdə çoxdur. O qədər geyim falan. Nə qədər sürgün görürüz. O artıq xəstə saç, biz nə qədər gözəl make-up eləsək də, nə gözəl təbəssümümüz olsa da, saçın özünün xəstə olması bürüzə olunur və hansısa onu, nə bilim, aksesuarlardan bəzi yenə gözəl olmur. Amma biz xəstəliyi ona getirməyik. Aparıblar belə bir sorğu və kişilərdən soruşublar. Xanımlarda, xanımlarda sizə nə cəlb edir? Birinci biz fikirləşi yəqin dedilər ki, göz, filan, vücudun hansısa bir nahiyələri yox, dəri. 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 Dəri, o parlaq, sağlam dəri, o nədən bizə deyir, nə informasiya verir ki, bu xanım sağlamdır və bu xanım bu kişinin davamçısı ola bilər. Nə qədər maraqlıdır. Çünki bəhəbət mənim izahımı düzgün başa düşmədi. Mən nəyə görə dedim sağlamlıq? İndi xanımlarda, bəylərdə mən razılaşar ki,
hər hansı bir məkana gedirsən, zamanın olmuyor üzvə, belə deyim, make-up eləyəsən, saçıbı fönlətdirəsən. Məsəl üçün, saçıbı bir yığmısan, üzvə nəmləndirici krem vurmusan, dərin artıq parlaqdır, dişlərini yumusan, dişlərini qulluq eləmişsən. Getdiyin bir məkanda sən kasıb belə giyinsən, artıq o geyim zövqlü görünəcək. Niyə? Çünki o bir şey, aura sağlamdır. Amma məsəl üçün bizim özümüz oluruq, efirlərə gedirik də. Gündə-gündə efir, gündə-gündə artıq ruhən yorulmuşum və xəstə görünürüm. Məsələn, bugün mən yuxulu görünürəm. Çünki gecə oyanmışam, artıq bir xəstə vücud almışam. Maşallah, çox gözəlsiz. Nə qədər make-up eləsənə, nə qədər gözə görürsən də, gözə nəsə çarpır. Və yaxud restoranların personalı deyərdim. Yəni, necə şıq geyinsə belə, necə təmiz olsa belə, iki bir restoran götürək. Bir personal gülər üzülü, bir personal ciddi bir şəkildə, bəli. Qaşqabağı demədim, normal sahədə belə. Ancaq istənilən sahədə həmin personal sahələrin insanlarına sırf həmin gülümsəməyə öyrədirlər. Yəni, xüsusi kurslar keçirlər ki, mən deyərdim ki, son nöqtəni təbəssüm qoyur yenə belə. Bir şey də var da, mənə elə gəlir ki, məsələn, Roz xanım, sizə də var. Hansı bir peşəkarın yanına gedəndə, ola bilər modelyer, ola bilər saç ustası, diş həkimi. Birinci növbədə siz nəyə nəzər yetirirsiniz? Baxın, sizin fikriniz mənə üçün maraqlı. Çünki mən nəyə yetirəcəm, onu deyəcəm siz nəzərin. Mən düzünü deyim. Mən stomatologun yanına gedəndə birinci dişlərə baxırdım. Bu mütləqdir. Məsəl üçün, uşaqlıqdan belə deyim də, mənim trikusum düzgün deyildi deyə və çox arıq uşaq idim deyə, hər zaman dişlərimdən mənim kompleksim var idi. Amma haradasa bir 14 il bundan öncə bir stomatolog bəy idi. Yəni, onun patiyenti idim. İyi təfə o mənə kompliment etdi ki, sizin çox səhləqəli dişləriniz var və heç zaman briket falan qoydurmayın. Bəs bu gözəldir, artıq bu dəbə, dəb formasını alır. Əslində o sizə şarım verir. Sonradan illər keçdi, illər keçdi. Mən özümdə o kompleksi sıxdıqca, şəkillərə baxdıqca, belə yaşa dolduqca, ətə dolduqca başa çıxdım ki, oradan da bu mənim şarımımdır. Heç bir ikusu mənim düzgün olsa, nəsə bir üzüm inka olmazdı. Yəni, doğru mu? Yəni, fikir vermək lazımdır. Bəli, bəli. Məsəl üçün, mən kosmetologa gedəndə mütləq onun əllərinə, dirsəklərinə, bu bilmirəm mənə niyə bu halı. Dirsəklərinə. Amma bir şey var, mən sağlamlığa toxunanda, məsələn, bizim daxili orqan, qaraciyyərimiz təmiz olmasa, bizim üzümüzdən o qədər bizim kosmetolog məşğul olsun ki, o heç bir nəticə əldə edə bilməz. Hər bir şeyimiz daxildən üzümüzə vurur. Elə kalsi olsun, dişlərin məsəl üçün özünün rəngi, olsun make-up edən. Hər make-up, saça qolluq eləyən insan, özü, dırnağımı, saçım belə toparlı yığılıb və mən onun əlinin altında, artıq mən belə deyim də. Amma bir şey də var da, Nuruz xanım düz qeyd edirsə, amma bəzən də görür ki, doğrudan çox peşəkkar insanlardır sahələrində. Amma mən doğrudan fikir vermişəm ki, elə həkimə getmişəm ki, dişləri çox bərbat aldadır. Yox, yox. Doğrudan inanın, amma o qədər gözəl, yəni necə olmadı Əzər bəyə, necə fikirəsiniz? Ola bilər. Sapojnik biz sapoq deyilir, bu ola bilməz də. Yox, mənim sahəmdə məsələn olur belə bir hallar ki, məsələn mənim kolleqamda hansısa daxili orqanlarda problem var və o üzünə heç nə eləyə bilmir. Sadəcə orada əks göstərişlər var. Stomatologiyada elə bir şey ola bilməz. Orada implant qoymağa ancaq bir əks göstəriş ola bilər. Ayrısı ki, hiyenadır. Mən deyərdim ki, özünə qarşı diqqətli olmayan bir şəxs başqasına qarşı heç bir halda uğraşan ustalar, elə kosmetologlar da aiddirsa. Bu peşələr bizdən ünsiyyətli çox yaxın olurlar. Ağız nahəsində olan, daxili problem olanda o bir üzə verir. Mən bir də o ustanın yanında oturmaram. Məsələn, fikirək bənin peşəsinə gələndə o, belə deyirək, adi bir tulup geyinə bilər. Amma o mənə elə dizayndır. Bunun artıq peşəsi biraz başqadır. Elə bir dizayn verə bilər ki, mən ona bayıla bilərim. Onun artıq görkəmi mənim üçün önəmli olmaz. Onu mənə önəmli olmaq. Allah, fikirək bənin zövqü sizin üçün önəmli olacaq. Yəni, onu da geyim tərzi. Yox, geyim tərzi. Ona görə deyirəm, elə stilistlər, elə modelyerlər var ki, onlar yaxşı geyinməyə də bilər. Amma mənə gətirdiyi eskiz və mənə məsləhət gördüyü, məni gördüyü, məni görən kimi, mənə cızdığı bir auranı eskiz şəkilində sevdirə bilər və mən artıq bunun sənətinə bayıla bilərəm. Amma gəlin itiraf eləyək ki, doğrudan da elə saç ustalar da var ki, elə mən bilmirəm, görmüşəm, yəni doğrudan da çox gözəl stomatologlar görmüşəm, amma öz dişlərində problemlər olub. Hətta verilişə də gələn elə adamlar olub ki, xaricən gəlir, amma doğrudan öz dişlərinə baxıram, yəni problemlər var, amma əl işləri çox gözəldir. Məsələn, biz gedirik salonlara gedəndə, Qroz xanım, hər zaman onlar bəzəkli olmurlar, yəni hazır olmurlar, yəni ustalarımızda. Şəxsən, mən hər gün işə gəlirəm. Sən həz, düzdür, hökümə hər zaman hazır.
Yani saçım qaydada olsun, dərim gözəl olsun. Mənim üçün ən önəmli olan. Yəni bu sizin uşaqlıqdan, sizin vizit kartınızdır. Yəni uşaqlıqdan məsələn mən özümü tanıyandan bilirəm ki, mən neçə yaşım var idi? Mən 8-də oxuyardım, yoxumazdım. Artıq evdarlıq kitabı var idi. Orada üzə maskalar var idi. Təzə-təzə üzə cirzələr çıxanda mən oradan axtarırdım ki, orada hansı maskanı qoyum ki, mən burnumun üstündə qara toçqalar olmasın məsələn. Yəni o zamandan. O zamandan yəni ki, mən buna fikir vermiş. Bəlkə də bu sənəti seçməyim də o olub ki, hamını gözəl görüm. Əgər mən eləyim onları, yəni ki, mən gözəlləşdirim hamını, dərisi gözəl. Yəni ki, gündəlik də ki mən yəni bəli doğru elə peşələr var. Təmizliyimi saxlayıram sadəcə. Saç hər zaman hazır. Elə peşələr var ki, onların bu belə də peşəkarların özü vizit kart adlanır. Yəni bunları gördükdə artıq vizit kart kimi onun işi. Yəni vacib deyil o üstündə nəsə bahalı geyim daşısın və ya hətta üzündə, saçında nəsə olsun. Bizim indi hamımızın dediyimiz avropalılar sadədir. Çox sadə geyinirlər dediyimiz avropalıların və bizim indi hamının işlətdiyi ən gözəl aksesuarlar, ən bahalı aksesuarlar istəyir, kosmetik vasitələr hamısı Avropada istehsal olunur da. Amma biz də elə biz özümüzdə cəmaata, tamaşaçıya elə təsirat yaradırıq ki, güya Avropalı bu kosmetikadan istifadə eləmir, bu aksesuarı taxmır. Sadəcə Avropalı onun təyinatını gözəl bilir, dress kodu gözəl bilir, gedəcəyi yeri, konseptə uyğun hər şeyi ona uyğun eləyir və hər aksesuarlarından yerli yerində istifadə edir. Bizdə elə deyilmi? Amma bizdə yox. Bizdə biraz tərsədir. Bizdə biraz çox ayrıdır. Bizdə xanımlar çox baxımlı olmağı sevirlər. Yox, olsa da yenə də baxımlı olsunlar da, amma konseptə uyğun olmurlar. İstəyir aksesuarı olsun, istəyir hər bir şeyi istəyirlər ki, abartılı şəkildə istifadə eləsinlər. Bir-birinin bəhsindən bəlkə. Bəhsi ola bilər, özünü göstərmək var. Düzdür, özdə bizim xanımlar ümumiyyətlə şərq xanımlarında ən gözəl xanım Azərbaycan xanımlarıdır. Yəni istəyir dəris nə qulluqda, heç qulluq eləməsələr belə, yəni onlarda var. Amma yenə də bizim o Avropa bəyənmədiyimiz Avropa biz deyirik ki, çox sadə geyinirlər. Amma onların geyindiyi, harasa geyindiyi geyimə baxanda görərsiniz orada makyaj necədir, hətta geyindiyi ayaqqabının qiymətinə qədər, taxdığı qızıla, brilyanta qədər görərsiniz necə çox bahalıdır. Bəli, Fikrət bəy, burada sözünüzü kəsirəm, davam edəcək, amma hal-hazırda isə reklamlar. Müzakirə davam edirdi, yəqin ki sözünüz qalıb da indi deməyə. Fikrət bəy, qalıb mı sözünüz? Əlbəttə, söz həmişə var. Sözünüzü kəsmişdim, üzr istəyirəm, sizdən başlayaq elə. Siz qeyd elədiniz ki, yəni bizim xanımlarımız daha çox baxımlıdırlar, amma bilmirlər hara nə giyinirlər. Konseptə uyğun, sonra dress koda fikir vermək lazımdır. Siz modeliyersiniz, bax burada xanımlar əyləşib, biz necə geymişik? Əlbəttə, yox, əslində düzün deyək. Yox, gözəldir, hər istəyir Roza xanım, istəyir siz həmişəki kimi, Hökmə xanım da, hamısı gözəl, yəni hər şey yeri yerində. Yerli yerində. Görürsünüz, deyirsiniz ki, bizim xanımlarımız, amma geyinə... Yox, indi siz söhbət zövqlü xanımlar var, bir də var, evdar xanımlar var, bir də özün, belə türklər deyilir, kokoş körsədən, biraz özlərin, biraz da gözə çarpmağı sevdirən xanımlar var, onlar biraz da abartılı geyinməyi sevirlər, aksesuarın ən böyüsün, bax, məsələn, mənim bir müştərim olub, O çox sevir aksesuarları, qızılları çox iri həddində sevir. Şərq xanımlar, şərq yaşın xanımlar sevirlər. Məsələn, bir geyim hazırlayırdıq onun üçün, çox həddən artıq o geyimin üstündə qızılı elementlər o qədər çox idi, o qədər çox idi. Yəni, heç ora qızıl lazım deyildi. Və mənim bir xanımlardan biri, həmişə gəlib oturan xanımlardan biri, sadəcə ona demək istərdi ki, yüngül şəkildə ki, yəqin ki, siz bu geyimlərlə taxdığınız qızılları taxmayacaqsınız. Yəni, ümumiyyətlə, qızıl taxmayacaq, bu demək istəyirdi. Amma qayıtda çox bir emosiyon. Nə danışsan, bunlar çox balacadır. Evlər bundan da böyülər. Deyir, nə danışsın, bundan da böyülər var, onları taxacaq, bu çox balacadır. İndi siz təsəvvür edin ki, o xanım bütün paltar qızılın içində və iri, bəlkə də bir kilo qızılın da taxacaq, gedəcək. Düzdə, haradasa o xanıma yaraşır, haradasa biraz o... Bəlkə özünü xoşbəxt hiss edir, o qızılların içində, özünə güvənli görsənir, özünə güvənli görsənir, özünə o qədər rahat hiss edir. Haradasa qıcıq hiss olunmur sən, amma yenə də hiss edirsiniz ki, hər şey burada çox artıqdır. Bəli, amma belə bir şey də vardır. O hansı bir məclisə girəndə, Sevinç xanım, necə elə fikirləşirsiniz? Yəni, o hansı məclisə gələndə artıq harici görünüşünə görə bu insana qiymət verəcəklər. Elə deyilmə, deyəcəklər ki, yəqin bu çox imkanlı xanımdır. Bu xanım da yəqin onu da istəyir. Bu onu istəyir, var elə xanımlara... O qədər gözəl, mehriban, o qədər səmimi xanımdır. Sadəcə özün... Bu onun təqdimatı olar. O onun təqdimatı olmasa, o geyimi, o artıq o aksesuarı taxmasa, artıq o elə bilir ki, o çox kasıbdır. Demək onun ruh halı, Rozu xanım. Yəni demək onu özünə elə görmək istəyir, elə təqdim eləmək istəyir. Ümumiyyətlə, xanımlar var ki...
tamamilə aksesuarlardan istifadə etmirlər. Xanımlar var ki, keçirməsi üçün, məsələn, xanımlardan biri mən. Bir qarderob çantam var, amma çanta gəzdirməyi sevmirəm. Bəs nə tutursunuz? Hər bir ayaqqabı ilə, hər bir ona uyğun çantam var, alanda da elə alıram. Amma, məsəl üçün, partmanıdır, telefonda əlimdə. Bu, artıq insanın vərdiş etdiyi. Hər halda ki, bu xanım daha çox 100% qızıllarda sarı rəhdiyir. Əlbəttə, sarı qızıl. Çünki o insan al qızılı qəbul etməyə bilər. Bələ sarı qızıl. Yaraşmış. Ona görə bu hal. Daxili halı, zövqü odur. O da o insanın onu alarsa, o artıq bədbəxt olacaq. Bələ, doğrudan da. Ona görə də onu psixoloji tərəfdən düşünmək lazımdır və onun xətrinə deməmək lazımdır. Ama mən deyim ki, biz axı şər qadınları, şər qadınları ümumiyyətcə əski zamanlardan xoşdur, qızıl olsun. Bizim elə vaxtlar vardı ki, bizim xanımların başı bağlıydı. Ancaq qızılla, ancaq əlindəki o üzüklərlə cərb eləyə bilərdi əks cinsi. Və məncə bu bizim, bu bizik. Bunu da qəbul etmək lazımdır. Demək başa salmaq düzdür, amma qəbul etmək lazımdır. Avropadan biz fərqlənirik. Hər kəsin öz təqdimatı var. Xanımı saymıram. Yəni, bəli, mən şəxsən ümumiyyətlə, yəni hər şeyi düz demirəm, ya abartılı olsun. Amma mən şəxsən aksesuar taxmayan, sonra kablokda, yəni topuqlu ayaqqabı geyinməyən, yəni xanım xatın kimi geyinməyən xanımları mən nə bilim, mən elə bilirəm ki, o sıradan bilirəm. Bu məqamda mən Azərbaycan soruşmaq istəyirəm. Razıyam sizlə, mən özüm də heyliyəm. Adi həyatda mən belə sport üsulunda gəzirəm. Heç bir, inanın ki, məni mama ya evdəkilər yadıma salır ki, bir nəsə geyin. Nəsə geyin, bir ayıbdır, adam içində çıxırsan. Bura Azərbaycandır. Və saçınızı nə yiyirsiniz bu məqamda? Saçım yox, saçda diqqət. Diqqətinizə. Sadəcə idman üslubunda geyinirsiniz. Bax, qeyd elədiniz təbəssüm, əlbəttə dişlərə baxırsınız. Amma, yəni, daha ilk öncə, gördünüz, 4 saniyə keçdi. Bayaq deyiriz, o 4 saniyə məsələsi. Mən, şəxsən mən saçlarına fikir verirəm. Saçlarına? Bir sözlə əlavə edin ki, təbiliyinə daha çox önəm verirəm. Misal üçün, mən düşünürəm ki, bu mənə öz fikrimdir. İnsana ən gözəl yaraşan öz saçının rəngidir. Əgər orada xanımlarda ağ saç falan yoxdursa, bu bir kənara. Ancaq əgər gənc bir xanımdırsa, yəni ona öz saçın rəngindən daha yaraşan bir rəng yoxdur. Əgər hər hansı bir saç ağarması falan varsa da, öz rəngində qoydurmasına daha üstünlük verirəm. Bu mənim şəxsi fikrimdir. Hər rəng saçlar yaraşır. Təbii, mən demirəm yaraşmır. Amma siz yəni zövqünüz. Siz məndən soruşdunuz, mən də öz fikrimi söylədim ki, mənə görə belədir. Maraqlıdır, Hökümə xanım demək, Azər bəy qeyd elədi ki, yəni biz onun zövqündə deyilir. Yox, sarı saçlı, yəni siz rənglərini təbiili sevirsiniz. Belə anladım ki, təbii, yəni saç rəngi təbii olmalıdır. Əlbəttə, məsələn, Fikrət bəy qeyd elədi ki, xanımlar diktaban geyinməsə, bəzənməsələr, mən o xanımları bəyənmirəm. Etiraf elədiniz. Xanım elə kabluq geyinməklə xanımlığını göstərir. Düzdür mü? Yəni, hansısa bir ket geyinirsə, o... Hansısa bizim gözümüz elə örgəçdir. Dostlar, amma xanım deyiləndə... Adam gülməyə gəlir, biz şaqlığa kabluqda gedirəm. Xanım deyiləndə, xanım bizim yerlər var ki, orada hökmən lazım. Siz dediyiniz ki, dress code. Dress code lazım olan yeri lazım. Bu işdən razı derim. Qasınka var, qoysun çantana, qoy çantada geyin. Maşını var çoxunun. Yox, yox, yox. Yox, olmaz, olmaz. Sənə qurbam, elə deyil. Yəni ki, xanım hər gün bir dənə söz deyir. Xanım maşınına qoy, arasa qoy, lazım olanda geyin, çıx, nə var ki? Şəhərət çıxanda bizim ən çox gördüyümüz xanım tələbə xanımlardır. Yəni bizim tələbə xanımlarımıza baxanda Hökümə xanım sözünə deyirəm ki, yəni məclis paltarından əksəriyyəti fərqlənmir. Mən sizə deyim, son vaxtlar, son 3-4 ildə bəli, razıyam. Yavaş-yavaş artıq tələbə geyimi Amma bəzən kabluqsuz görəndə də yorulur adam. Adam nə qədər saç xvostik burdan, tap-tap-tap-tap-tap. Amma sizə bir dənə söz deyim. İnci, Fikrət dostumdur. Yuka deyəcək ki, Rozələ məndən yapışıb. Yox, deyəm. Mən sizə bir dənə söyləyim. Xanımın xanım xatın olması nə onun diktabanından irəli gəlir, nə onun geyimindən, nə onun make-up-ından. Mən çox gözəl geyinə bilərəm, sənin zövqünü oxşaya bilərəm, amma ağzımı açan kimi sən deyəsən, vay, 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 vay. Bu başımı qaçır. Bir ikincisi ki, hər yerin özünün tərzi var. Biz efirə sözsüz ki, mən gəldim kabluqsuz, amma topuqlu ayaqqabını geyindim, çıxdım efirə. Mən elə bir spa salonuna gedə bilərim, idman zalına bir gedə bilərim, kabluqdan gedim, orada ayaqqabını dəyişim. Həm də makyajla gedirlər, bəzi ayaqqabına gedirlər. Məsələn, efirlərə bəzi müğənnilərimiz çıxır, idman verilişidir, xvastik buradan
makyaj. Şey, klipsalar, dodak buradan kıpkırmızı. Ben öyle değil. Her yerin özünün giyimi. Ama sen diyorsun ki, kod var. Yo, sen diyorsun ki, hanım kabuksuz ben o hanım. Ben elbette ben şahsen o sen seni. Sen beni evlerin zırhına davet edeceksin. Ben kabuksuz, elbette ben deniz zırhına davet edeceğim. Ayna kabuksa gelmeliyem bu saflığa. Deniz zırhına gelmir ki, niye görür, niye değil. Her yerin profesörlüğü. Ya devam edecek, ben üstüne biraz sakinleşmeye lazımdı. Yani burada kabuksuz görseydim ayrı. Yani ki kabuksuz giyinse de Roza gelse siz beğenmeyeceksiniz. İndik Roza Hanım eğer bu paltarı giyinip kabuksuz... No, o başka mesele. Gelin, gelin, o başka mesele. Gelin, gelin bir şey diyelim ki mesela bayaktan saçtan danışırıq, vizajdan danışırıq. Siz dediğiniz o gündelik giyimler ki var. Orada lazımdır bəli dərinin gözəlliyi, orada lazımdır dişin gözəlliyi. Ama geldik ki make-up, saç, giyim... Orada kabluksuz necə ketana nə tər görünə bilər? Elə stillər var ki, ketasız. Elə stil var, o stil yani. O stildə də makyaj az olmalıdır. Saç asla sakit bir saç olmalıdır. Avropalıya oxşada bilmərik özümüzü. Avropalının ən balaca boyu 1.80-1.70. Hələ mən ona görə sizin xanımlarınız balaca görünür. Bizim xanımlar balaca boy xanımdır. Avropalı o boş geyimi geyinir. Avropalı o boş geyimi geyinir, boyun biraz da balaca görsənsən. Kablok giyinmir. Çok büyüdü. Hedden artık büyüdüler. Ama bizim hanımlar, istiyor hanımlar olsun, belki təsadüf alırlar da, indi birinde Azər hündür çıxırdı. Ama çoxumuz 1.60-1.60. Ama bəzən de, fikir edeyim, ben bir şey de deyim ki. Hanımlar da 1.50'den yukarı tapanda sevinirik. Ama bir şey dedim. Ben istiyorum ki... Yok, təqdimatdadır. Yani Avropalı alçaq giyinir, boş giyinir ki, biraz da boyu balaca görünür. Hey, bu məqamda ben çok özür istedim. Ben yok, çok özür istedim. Hal-hazırda bir maralı sujetimiz var. Peşekar saç ustası veya mütəxəssis Elişan İsmailovun da bu mövzuna bağlı fikirleri var. Gəlin izləyək, ondan sonra devam edərik. Xarici görünüş deyəndə əsas rol oynayan onun birinci saçıdır. Saçın gözəlliyi, yaxşı olmağı, daha da tərabətli görsənməyi insanın əhval ruhiyyəsinə ən çox müsbət aura verir. Saçlara mütləq qulluq olunmalıdır. Xanımların saçına birinci dərəcəli, onlar həmişə gerek gözəl görsənsinlər. Əsasən də bu yay aylarından çıxandan sonra saçların ucları xarab olur. Saçların ucları da yaxşı görsənməyəndə o saçlar baxımsız görsənir. Saç insanın işi ilə də bağlı böyük rol oynayır. Elə bir saç kəsimləri, elə bir saç düzümləri olmalıdır ki, onların işində onlara müşahatçılıq törədməsin. Bilirsiniz, xanımlar hamısı gözəldir, ancaq baxımsız xanımlar var. Saçı ən axırıncı, ən axırda bəlkə baxaram, eləyərəm. Bu da əsasən xanımın baxımsız göstərir. Ona görə saçları vaxtı-vaxtında uclarını kəstirmək lazımdır, təzələnməlidir. Əgər saç qıranlar varsa qaynar qayçıdan istifadə olunmalıdır ki, saçların ucları haçalanmasın, daha qəşəng olsun. Bir də saç əsasən boyasıdır, yəni saçın parlaqlığı yerində olmalıdır. İnsanın təqdimatı ən önəmli saç, bir də insanın ayağı. Geyim sadədir, elə belə də ola bilər. Ən əsas saçla insanın ayaqqabısı. Saç kəsimlərində yaş da önəmlidir. Yaş artdıqca xanımlar saçı daha da qısaltmağa üstünlük verirlər. Kare saç kəsimi kəsəcəyik xanıma. Çox gözəl yaraşacaq xanımın üz formasına görə. Həm də ki, işi ilə əlaqədar da daha da bir klasik saç kəsimidir. Teşekkür ederim Xan.
Ve Elşan Bey orada qeyd elədi ki, Sevinç Hanım, orada qeyd elədi ki, saç ve ayakkabı, yani ki çok önemli. Ama böyle bir şey var. Yaxşı, ben güzel ayakkabı giyindim. Yani ki diktaban güzel giyindim. Beylər de dolu bahalı güzel ayakkabı giyindim. Ama bu saç, yani saçı da elədilər güzel. Ama makyaj, yani makyaj da yoxdur. Dəri. Ne kadar önemlidir dəri. Yani ki, ola bilər ki, adi saç eləyək, yani gözəldir. Ama dəri gözəl olmasa, baxımlı olmasa. Yani en esas bizim için nedir? Yani deri. Derimiz tez qocalmasın, cavan görsənək, ömrümüz bəli qırışmasın. Elə deyil mi? Yani en esas mənim yeri her şey önəmlidir, ama birinci... birinci dəridən başlamaq lazımdır. Mən dedim axı, ilk öncə kişilər nəyə baxır? Dəriyə baxır. Elə xanımlar var ki, hər zaman makyajdan istifadə edirlər ki, hələ vaxtım var, 35 olsun, 36 olsun, baxacağım. Əksinə, inanın ki, o quru, o belə deyil, sanaqlı dərin üstünə tanarını sloy-sloy vuranda daha da bir ədəb görünür. Sözünüzü çox pis görünür. 20 yaşından artıq gənc xanım öz dərisinə qulluq eləməlidir. 20 yaşında. Bəli, mən Sevinç xanım 20-dən də öncə olar, amma 20-dən öncə biraz keçi dövründə sızanaqlar, qıyırlar olur. Həkimin problemləri var. O problemlər aradan qalxdıqdan sonra yəni necə baxmalıdır? Maskalar vaxtı-vaxtına belə baxımlarını deyirəm. Yəni fitət eləmək 20 yaşından ki hər zaman tonusda saxlamaq lazım dərini. Vaxtından tez artıq lazım olmayan prosedur eləmək də düzgün deyir. Çox vaxtı cavan 20-25 yaşlı qızlar 35 yaşlı kremlərdən falan istifadə belə bir prosedurlar istəyir. Bu botoks falan dolğu heç bu uşağa, uşaq deyərəm də, o heç bu uşağa bu balaca qıza heç lazımdır deyir. İhtiyac yoxdur. O da bir komplekslardan yaranır. Bəzən görürsən dəbdədir deyənə. Dəblə, sonra mass media obrazları, məsələn gətirirlər. Həmən Angelina Jolie'nin şəklini, həmən cürbəcür belə ulduzların şəkillərini ki, mən istəyirəm bunun dodağını, mən istəyirəm bunun gözünü, mən istəyirəm bunun qaşını və nəticədə belə qeyri-adi kiborg yaranır. Əgər biz həkimlər, biz estetikada işləyən həkimlər bunun qabağını almasaq, da artıq nə deməli? Klonlar artacaq. Və doğrudur. Sağlam dəri olmasa nə orada makiyaj effektin verə bilər. Heç biri görmür. Ona görə sağlam dəri olmalıdır ki, make-up'ı da gözəl olsun orada. Hər çox maraqlıdır. Fikirət Bey gözəl görünsün. Fikirət Bey fikirlərini biraz dəyişdi. Axıra yaxın mən görürəm. Çox sağ ol Fikirət, mən razılaşdıq artıq. Ya dedi ki, əsl dediniz ki, sağlam olmalıdır. Yəni ki, sağlamdırsa. Yox, indi mən axı xəstəlik bir gün 5 günlükdür. Siz elə deyirsiniz. Bax görün maşallah siz bu gün çox gözəl geyinmisiniz. Gözəl bilmək ki, bunu özünüz tikmişsiniz 100%. Biz mən də gəlmişik yanımıza, hələ bitirməmişik amma yenə də. Amma bax siz biraz da xəstəsiz. Biraz yox, çox xəstə. Xəstəsiz. Amma görürsünüz, heç bir şey görsəmir, yəni özünüz üçün. Elə deyil mi? Yəni insan sağlam olmalıdır ki. Gözünüzdə yoxdur heç. Heç bir şey yoxdur. Məsələn, amma sağlam olsanız, Rozuqam demişkən. İndi bax, xəstəlik müvəqqət işidir. Mən də bilirəm ki, 3 günə, 4 günə mən artıq tam sağalıb. Biz qripdən falan danışmırıq. Yox, bilirəm. Amma xəstə düşüncə var, xəstə baxış var. Xəstə, əlbəttə o lazımdır. Yoxsa insanın bədəni olaraq xəstə, yəni nəsə bir xəstəliyə qatılırsa, yox. Amma insan xəstə düşünəndə, məsələn, xəstə o qədər xəstə düşüncəli insanlar var ki, istəyir nə danışırsınız, danışın, onun beynində var və artıq o sizin haqqınızda, hər hansı bir insan haqqında çox pis fikirlər. Yəni sizi qarşılayanda artıq bu xarici görünüşündə öz fikirlərini yayın. Öz fikirlərini yayın, istəyirsiniz nə olursun, olursun, artıq onun beynindəki adamsız siz. Siz onu heç vaxt dəyişə bilməzsiniz. Yəni xəstə birinci beyni dəyişmək lazımdır, xəstə düşüncəni. Mən bir məqamda toxunmaq istəyirəm, əlbəttə ki, Allah hər kəs sağlam eləsin, yəni heç kəsin dərdi, canında problemi olmasın. Amma bəzən də bu kilolarla da bağlı xanımlar əziyyət çəkirlər və doğrudan da elə xanımlar var ki, məsələn, çox arıqdırlar, amma hər zaman özlərində kompleks var ki, mən kökəm, xarici görünüşüm pisdir və bəzən elə olur ki, xarici görünüşə görə geyim də seçə bilmirlər. Yəni fikirlər, bəzən elə insan var ki, görürsən ki, o kiloludur, qıraqdan biz görürük. Amma o insanın özündə fikirləşir ki, yox, mənim problemim yoxdur və elə geyimlərdə geyinir. Azərbaycan heç də fikirləşmir ki, yəni bu geyim mənə yaraşmır. Və fikirləşmir ki, mən insanlara necə təsir bağışlayacaq. Əsələn, o özü fikirləşdi. Bax, elə insanları görəndə bir fikir bildirirsiniz. Ola bilər kişilər də ola bilər, bəylər. Yəni ki, hansı geyimə istəyirlər, görürlər ki, bu onlara bədənlərə uyğun deyil, amma geyinirlər. Bax, elə insanları görəndə siz onların xarici görünüşünə onları qiymətləndirə bilirsinizmi? Təbii olaraq, istənilən halda artıq çəki normal qarşılanmır. Ancaq deyərdim ki, insanın həmin görüntüdə xoş olması üçün iki şeyə diqqət etməsi gərəkir. Bir, doğru qidalanmadır, bir də aktiv həyat tərzidir, yəni hərəkətdir. Bunlar ikisi bir arada olarsa, insanda orqanizm özü elə bir qurulubdur ki, yəni bu özü normasına düşəcək. Yəni təbii, artıq çəki olan insanlarda oturaq həyat tərzi olur, iş.
işi oturaq olur, misal üçün. Onlara lazımdır ki, daha çox hərəkət etsinlər. Yəni, bunları ikisini etdikdə, qidalanmaya nəzarət etdikdə, bir də hərəkət çox olarsa, yəni bu özü öz-özünə normaya düşəcək. Və siz bir xana baxanda onun kilolarına diqqət etirsiniz. Siz də mənə susdurmuşsunuz xanıma baxanda. Azər, nə subaysın? Bəli, bəli. Bu da subaysın, niyə qorxsursun? Yox, qorxmuram, sadəcə, buyurun. Bir xana baxanda, yəni görürsünüz, kilolarını fikir verirsiniz mi yəni? Hər halda, gözə çarpaq dərəcədədirsə, yəni bir təbii olaraq bildirə bilərik ki, bu belə olsa daha yaxşı olar. Amma saçları təbii idisə. Çox vaxtı xətinə deyir xanımlarla. Ona görə çalışırsan ki, biraz deməyəsən. Deməyəsən. Sevinç xanımın... Yaxınlıq dərəcəsindən asılıdır, əgər yəni baxır da. Məsələn, elə xanımlar var ki, doğrudan özəl təqdim edə bilir. Kilolu ola bilərlər, amma elə giyinirlər ki, o heç bəlli olmur. Və ona baxana deyirsə ki, necə gözəl hər bir şeyi gizlədim. Amma elələr də var ki, bilirlər qüsurları nədir, amma onu... Yəni, özləri görmürlər bunu. Amma bilirsiniz, patoloji ölçüdən mən danışmıram. O artıq endokrinologiya, yəni daxili problemlərindən yaranan bir artıq ölçüdür. Amma baxırsan, bəzi vaxtı, əgər qarmoniya var bu artıq ölçüdə, yəni qarmonik olaraq. Estetik görünüş. Bəli, estetik görünüş. Bu, siz dediyiniz kimi, düzgün geyimləri seçib, düzgün makyaj, saç, hamısı bir-birinə tamamlayır və qarmoniyalar pozulmayıbdır. Yəni, Fikrət müəllim yəqin bilir ki, bu ölçülərlə, hansı ölçülər düzgün olmalıdır ki, ortada bir qarmonik bir obraz olsun. Əgər o qarmoniya var, bu artıq ölçülü xanım ya bəy, heç bir pis görünüş yaratmayacaq. Hökumə, bir şey demək istəyirəm. Məsələn, mənim biraz yanaqlarım alma yanaqdır və mən efirdən sonra kim məni görür, hər kəs mənə deyir ki, necə sən arıq düşürsən? Əslində, bunun da bir texnikası var, elə deyil mi? Var, onu da üz cizgilərini biraz yumuşaltmaq, bir balaca korreksiya eləməklə, onun da öz yolları var. Onu mən demək istəmirəm, hər bir profesional. Yəni, hər bir şey gizlətmək olar. Olar, mümkündür, hamısı mümkündür, amma hər kəsin öz texnikası var. Məsələn, mən sizin üzvünüzü o qədər bilirəm ki, mən gecə qaranlıqda olsa, mən sizi gecə qaranlıqda da makyaj eləyə bilərəm. Yəni, o qədər örgəşmişəm. Yəni ki, mən o hissələri bilirəm. Ki, sizdə hansı bir hissələr olunmalıdır korreksiya? Olur, belə şeylər olur. Yəni, bəs kilolu xanımlar görəndə, yəni görürsünüz ki, o qeym ona yaraşmır. Həm də stilistiz, yəni görəndə... O qeymi ki, məsələn, çox kilolu qadındır, məsələn, xanımdır, qeyinir o qeymləri. Mən onun öz zövqü ilə bağlayıram onu, iç aləmi ilə bağlayıram onu. Var ki, məsələn, sport qeymi o qədər sevir ki, yaraşmasa da, məsələn, qeyinir o cinsləri qeyinir, futbolkaları qeyinir. Yəni, o adamı mən demərəm ki, arıqla. Çünki o adam o cür xoşdur ona. Yəni, mən ona necə deyə bilərəm ki, arıqla, zəiflər, məsələn. Düzdür, hər halda mən deyənə qədər ona bəziləri demiş olub. Yəni, bacara bilsəydi, eləyə bilərdi. Və bir şey də var ki, Roza xanım, bəzən elə olur ki, biz hansı bir çəkidə oluruq, özümüz buna rahatlıq duyuruq. Qıraqdan bizə deyə bilərlər ki, bax, bir az efirdə yaxşı görsənmirsən, bir az arıqla və s. Amma insan bundan rahatdırsa. Ümumiyyətlə, mən belə bir fikir irəli sürəcəm. Bəlkə də məndən razı olmayacaq nə qonaqlarımız, nə tamaşaçılar. Kiminsə köklüyü və yaxud da zəifliyi haqqında fikir bildirmək, əgər o insanla çox yaxın deyilsənsə, bu artıq etik normaya uyğun deyil, bu tərbiyyəsizlikdir. Çünki biz bacımıza, qardaşımıza, valideynimizə, sevdiyimiz insana, aləmizə deyə bilərik ki, sən bu çəkidə normal deyilsin, mütləq arıqlamaq lazımdır. Bu artıq etika qaydasında mənim üçün normal sayılmır. İnstagramda biz üzdə olan insan yazır ki, ayrı olsa, sən nətərə kökəlibsən. Sən, onu deyə bilmirsən ki, əbələ, sən ayıb dürüncisi xanımın elə danıza səhəndə və yaxud da və məqamlar var. Biz həyatda elə də kök deyirik, amma efir bizi böyük göstərir. Məsəl üçün, mən indi 10 kilo arıqlamışam. Bizim sənin son efirimizdən bəri 10 kilo arıqlamışam. Amma bu çəkidə özümü yenə də rahat hiss eləmirəm. Bir 5 kilo da atmalıyım. İnşallah. Yəni, bu özünü istədiyinizə görə. Kim nə kiloda özünü rahat hiss edirsə, o kilo ona normaldır. Çox sağ olun, dəyərli qonaqlar. Minnətdarım gəldiyinizə görə. Heç bilmədi, vaxt necə gəldi, keçdi. Və düşünürəm ki, əlbəttə ki, maraqlı məsləhətlər oldu. Əlbəttə ki, hər zaman sağlam olmaq lazımdır. Sağlam olandan sonra onları hər bir şey əldə eləmək olar. Bugün sizinlə sağ olacaq. 2 gündən sonra yenidən sizinlə bərabər olacaq. Sağ olun.